Bəli, 30 il ərzində dağıtılıb viran qoyulan torpaqlarımızsa artıq əzəli sahiblərinə qovuşur. Keçmiş məcburi köçkünlər mərhələli şəkildə həsrətində olduqları doğma yurtlarına qayıdırlar və bu yerlərdə həyat yenidən öz axarına qayıdır. Böyük zəfərdən qısa müddət ərzində vaxt keçməsinə baxmayaraq Qarabağın digər rayonlarda olduğu kimi Laçında da sürətlə bərpa quruculuq işləri aparılır və yaşayış məntəqələri yenidən qurulur, həyat canlanır. Atababa yurduna qayıtmaqla Laçın arzusu reallaşan sakinlərdən biri də Rəhilə Cabbarovadır. 40 yaşında 4 uşağı ilə doğma yurdunu tərk edən Rəhilə ana 31 il sonra ahıl yaşında doğma vətəninə qayıdıb. Laçınsız qaldığı 31 ildə 14 dəfə yaşayış yerini dəyişən müsahibimiz artıq bir həftədir öz evində məskunlaşıb. Öz zəhmətimizlə tikdiyimiz evimizə qayıtmışıq. Şadıq, sevinirik. 4 uşaqla çıxmışdım. Əxyalın qaşmışdı, elə bil atırdı ermənilər. Görün, nə gün dəymiş, keçdikcə yolla gələndə o Cəbrailin kətlərinə baxıram. Yollarda ürəyim ağrıyır, Qubatlı tərəfə baxıram, pis oluram. İndi şükür, buranı gəlib mən görmüşüm, şükürlər olsun ki, xeylik yaxşıdır. Evdə dikdik özümüzə, hər şərait oldu, amma vətənin dərdi başqa şeydir. Öz yerimizi həmişə arzulamışıq. Şükürlər olsun ki, öz evimizə qayıtmışıq, öz yerimizə qayıtmışıq. Hazırda Laçına qayıdan sakinlərin rahat və firavan yaşaması üçün bütün lazımi şərait yaradılır. Qarabağın digər rayonlarında olduğu kimi, burada da tikinti, quruculuq işləri sürətlə davam edir. Yeni və müasir infrastruktur qurulur, kəndlər, qəsəbələr tikilir. Təbii qaz, su, işıq və rabitə xətləri tamamilə yenidən çəkilir. Bərpa və quruculuq işlərinin qısa zamanda bitməsi üçün əraziyə xeyli sayda işçi qüvvəsi, texnikalar cəlb edilib. Bunun hamısı gözəl bir hissdir. Bunu yaşamaq da gözəl bir hissdir. Yəni bu torpaqlara biz ümidimiz yox idi ki, bu torpaqlara gələk. Bu bir tarixdir. Yer kürəsində belə bir tarix yoxdur. Həqiqətən yoxdur ki, yəni ki, işğal olmuş torpaqları geri almaq yer kürəsində yoxdur. Və sürətlə də bərpa eləmək. Sürətlə də bərpa eləmək. Bu sürətlə də işlər görmək, bir belə işçi qüvvəsinin də vəsaitini ödəmək və bu tikintilərin vəsaitini ödəmək. Yatsam, yəni yuxuma da girməz ki, mən Laçın şəhərində gələrəm, burada iş görərəm, buralığı görərəm. 30 il bunun həsrətini çəkənlər var, görən gördü, görməyən Allah rəhmət eləsin. Biz gəldik, gördük, lap yaxşı, çox gözəl, gözəl də hissdir. Hər ötən gün gözəlləşən Laçında həyat öz axarı ilə davam edir. Müxtəlif istiqamətlərdə davam edən tikinti işləri çərçivəsində şəhərdə yaşıllıq zonaları salınıb və yeni ağaclar əkilib. Əhalinin asudə vaxtının səmərəli keçirilməsi üçün idman sağlamlıq kompleksi, market, kinoteatr, parklar, kafe, restoranlar və digər iaşə obyektləri tikilib istifadəyə verilib. 30 il öncə yurdlarından didərgin salınan laçınlılar indi fərəh, qürur, böyük arzu və ümidlərlə həyatlarının yeni səhifəsinə başlayırlar.